İmam Hüseyin əleyhissalam Məhərrəmdə gəlir, hamımızın əlimizdən tutur, bir addım bizi aparır. Qiyamətdə Allah bizdən soruşacaq, aparacaq biz İmam Hüseynin huzuruna. Deyəcək, bunun vasitəsilə mən sizə mənəvi təmizlənmə bəxş elədim. Bəs niyə bu yolu davam eləmədiniz? Siz nə istəyirdiniz? Sizin təmizlənməyiz üçün hər ay bir dənə qurban gətirməliydim qurbancaha. Sizin təmizlənməyiz üçün gərək hər ayda bir dənə Fatimənin balası öldürülməliydi ki, siz islah olasınız. Bu bir ayı, bu 10 günü ki sən Hüseyin vasitəsilə təmizlənirsən, onu davam elə ilin o birisi vaxtlarında. Ən azı hər gün üzü qibləyə otur, dinən Əssalamu aleykə ya Əbu Abdullah. Bunu davam elə gələn ilə qədər. Bu mənəvi halı özündə yarad, öz daxilində yarad. İmam Hüseyin əleyhissalamın möcüzəsi bundadır ki, gəlir bizim əlimizdən tutur, bir anın içində elə bir dərəcəyə çatdırır ki, biz mən dairəsindən çıxırıq. Biz axırı yoruluruq. Nə qədər olar səhərdən axşamacan mənim ailəm, mənim cibim, mənim maşınım, mənim evim, şəxsi qayğılar, bir anın içində biz bura gəlirik, unuduruq bunun hamısını. Yəni İslam nəyi deyir? İslam elə bunu deyir ki, özü unut. İnsan özünü unutsa, məndən xaric olsa, həm fərdi baxımdan Allaha qovuşar, həm ictimai baxımdan cəmiyyətdə işlər düzələr. Bizim bir millət olaraq bugünkü gündə ən əsas problemimiz bundadır ki, bizim hər birimiz daha çox özümüzü düşünürük. İmam Hüseyin əzası bunu bizə unutturur. İnsanın qəlbi səfalı olur bu ayda. İnsanın ürəyi təmizlənir bu ayda. Elə fikirləşməyin ki, mən ağlamağı təbliğ edirəm. Yəni bu baxımdan ki, bəzi insanlar var, deyir, nə istəyirsən elə, Hüseynə ağla, günahın bağışlanar, sonra get nə istəyirsən elə. Bu yanlış təfəkkürdür. Bu göz yaşı birinci addımdır. Əgər bu göz yaşından sonra təmizlənmə davam eləməsə, mən neçə adamlar görmüşəm ki, bir zaman oturub İmam Hüseynə elə ağlayıb, göz yaşı töküb, indi elə bir vəziyyətdədir ki, danışdırmışam, görmüşəm ki, İmam Hüseyin əleyhissalamı düşmən bilir özünə. Bugünkü gündə şəxsən onun şahidi olmuşam. Məhərrəm bunun üçündür ki, insana ilk təkanı versin. Hər il 10 gün İmam Hüseyin əleyhissalam Allah gör nə qədər bizi çox istəyir ki, nə qədər bizə məhəbbəti var ki, bizim təkamülümüz üçün ən əziz bəndəsini gətirdi, Kərbəlada doğradı. Ən əziz bəndəsi qurban getdi, onun ən əziz insanları şəhid oldu, onun qızlarının o qədər başına müsibət gəldi ki, onların hamısını qəbul elədi. O vasitə ilə bir illik yolu bu 10 gündə bizə bir anın içində aparır. Amma dalını özümüz gərək aparar. Dalını özümüz gedək. Bu gözəl bir qəmdir, əziyyətsiz qəm. Qəm çək təmizdən, əziyyəti İmam Hüseynin olsun, ləzzəti sənin. Belə çıxır da nəticə bu. Sənə ki bir şey eləməyiblər. Səni ki vurmurlar. Sən qəm çəkirsən, qüssə çəkirsən, təmizlənirsən, islah olursan, ləzzət alırsan bu göz yaşından, əzadarlıqdan. Əziyyət İmam Hüseyin əleyhissalam. O deyir, mən buna razıyam. Sizin islah olmağınız üçün kəş mənim uşaqlarımı döysünlər, mən buna razıyam. Siz əmin-amanlıqda yaşayın. Siz rahat olun. Amma mənim şəhid olmağımdan siz islah olun. Siz bu göz yaşları vasitə olsun ki, siz kamilləşəsiniz. Əməl baxımından mənə yaxınlaşasınız. İmam Hüseynin əzəməti bilirsiniz nədədir? Bax bundadır İmam Hüseynin əzəməti. İmam Hüseyin razı oldu ki, bütün nizələr, oxlar hamısı mənim sinəmə batsın. Amma məndən sonra qiyamətə qədər mənim hadisəm vasitəsilə, mənə göz yaşı axıtmağı vasitəsilə insanlar islah olsun, təmizlənsin. Görün nə qədər mehriban insandır. Görün nə qədər əzəmətli insandır bu. Çünki onun cəddi peyğəmbər idi. Dişini sındıranları dua elirdi. O qədər vurmuşdular Peyğəmbəri Taifdə ki, deyir, bilmədik əynindəki köynək qırmızıdır yoxsa ağ qanın rəngindən. O qədər Peyğəmbəri vurmuşdular. Xanım
Xədicə ilə Əli əleyhissalam Mədinəni deyir gəzirdi, Məkkəni dolanırdıq ki peyğəmbəri tapaq. Getdi bir daşın üstündə tapdıq. Əli ilə qanını saxlayır ki, qorxuram mənim qanım torpağa tökülər, Allah qəzəblənər bu ümmətə. Görün nə qədər rəhmətdir. Deyir ilahi mənə daş vuranlara əzab vermə. İmam Hüseyin əleyhissalam barədə yazırlar ki, Aşuranın gecəsində gördü ki, od qalıyıb nəsə yandırır. Dedi, ağa nə inirsən, nə işlə məşğulsan? Görün nə cavab verdi. Dedi ki, Küfəllər ki mənə məktub yazmışdı 18 min, məni dəvət eləmişdi. Həmin o Küfəllər ki indi o düşmən qoşununda hazırlaşırlar İmam Hüseyni şəhid eləsinlər. Deyir, onların hamısının adı bu məktublarda var, yandırıram ki İbn Ziyadın əlinə düşməsin, onlara əziyyət verər. Həmin o satqınlar ki onu dəvət eləyib, axırda silahı ona qarşı çevirmişdilər, həmin o satqınların adının İbn Ziyadın əlinə düşməməsinin narahatçılığını çəkir bu gecə. Sabahda bunlar bunu öldürəcək. Bəlkə də insan buna inanmaz oxumasa, bunları belə tanıyasan. Bunlar insanlıq üçün fəda olublar, insanlıq üçün. Həm o zamanın insanlarının, həm də bugün sənin dərdində olublar. Eybi yox, qoy mənim Rüqəyyəm döyülsün, qoy mənim Əli Əsğərim oxlansın, qoy mənim ən yaxın adamlarım şəhid olsun, məndən sonrakılara əziyyət mənim. Amma otursunlar, qüssələnsinlər, qüssə vasitəsilə paklansınlar, təmizlənsinlər. Qüssə onların olsun, amma təmiz, gözəl bir qüssə, adamı düzəldən bir qəm. Əziyyət mənim. Əlbəttə bu məclisdə yəqin adamlar tapılar ki mənim bu sözümdən xoşu gəlməsin. Niyə? Onlar deyərlər ki, bu nə sözdür sən danışırsan? Biz məgər İmam Hüseyin ağaya mənfəət gözü ilə baxırıq? Burada o layiqli adamlardan var ki, dua elirlər, ya leytana kunna ma'ak, kəş səninlə olardıq ya Əbu Abdullah. Sənin yanında şəhid olardıq. Kəş o qul var idi, sənin başına dolanırdı. Biri vardı Kərbəlada. Görürlər, ağa hara gedir, düşür dalıcan. Qaçır dalıcan. Baxırdı, nizə hayandan gəlir, özünü o tərəfə atırdı ki, İmam Hüseynə dəyməsin. Bəlkə bu məclisdə də belə insanlar var ki, biz mənfəət üçün gəlməmişik, Hüseyndən istifadə eləyək, təmizlənək. Biz razıyıq ki, onun yanında olaq, kaş o oxlar bizim ürəyimizə batsın. Amma İmam Hüseynə bir şey olmasın. Amma məsələ bundadır ki, bu ağlamaq bizi təmizləyir, bizi insanlıq yoluna hidayət edir. Bu ağlamaq vasitəsilə biz bütün şəxsi kinlərdən, şəxsi mənəmçilikdən azad oluruq. O göz ki İmam Hüseynə ağlayır, onun hidayəti mümkündür. O insanın hidayəti mümkündür. İnsanlıq dərsi verir bu ağlamaq bizə. Biz ki eşidirik İmam Hüseyin ağa Qasimi meydana yola saldı, arxasıyla ağladı. İnsan var onun ürəyində şövq yaranır ki, kəş bir gün İmam Zaman ağa da məni döyüşə yola salsın, arxamca ağlasın. Təmizlənmə düşünmür. Deyir, kəş mənə də qismət olsun, Qasim kimi meydana gedim, ağa gəlsin mənim başımın üstünə göz yaşı töksün. Çünki bunlar belə olublar. Təkcə qohumları deyərsən Qasım qardaşı oğludur, ona görə yox. Həbib ibn Məzahirin başının üstünə gəldi, dedi xoş sənin halva. Ondan sonra dedi ilahi sən görürsən ha, ona görə bu müsibət asandı mənə. Yoxsa dözə bilməzdim Həbib ibn Məzahirin şəhid olmasına. Onlar öz əshabına belə mehribandır və bu məclisdə iştirak edən möminlər belə bir arzu ilə yaşayır ki, kaş biz də bir gün Əhl-i Beytin yolunda doğranaq, öldürülək İmam Zaman dövründə. Ağa bizim başımızın üstünə gəlsin. Malik şəhid olanda əleyhissalam çıxdı minbərə, dedi belim sındı mənim bugün. Dedi bütün ağlayanlar Malikə ağlasın. Mərsiyə oxuyanlar Malikə mərsiyə oxusun. Amma mən deyirəm, ya Əmir əl-Möminin, gələrdin Kərbəlaya, görərdin neçə dənə Maliki addan yerə salıb tikə-tikə doğradılar. Bu müsibət insanı islah eləyir. Bu müsibət elə bir təsir qoyur ki, necə ki qədimdə deyirlər, iksir var, dəmirə vurursan qızıla çevirir. Bu göz yaşı pastı qəlbi təmizləyir, ən ali dərəcələrə çatdırır. Amma biz İmam Hüseyni bunun üçün istəməyək ki, o bizi təmizləyir. Biz İmam Hüseyin ağanı elə onun özü üçün istəyək.
Elə onun özü üçün istəyir İmam Hüseyn ağanı. Mən eşitmişəm, adamlar var, deyir Aşura gecəsi idi. Bu hadisəni o qədər yaxın bildim özümə. Aşura gecəsi idi indiki zamanın adamlarından. Deyir oturdum, birdən bilmədim, ixtiyarsız əlimi duaya qaldırdım. İlahi, nə olar sabah İmam Hüseyni öldürməsinlər. Axı bu baş verən işdir, bu 1400 il bundan qabaq baş verib. Bu hadisə o qədər təzədir insan üçün. O qədər təzədir, bu tarixi bir hadisədir, kimsə kimisə öldürüb. O qədər mən özümü orada hiss eləyirəm, o meydanda hiss eləyirəm ki, duam belə olur ki, kaş sabah İmam Hüseyni öldürməsinlər. Bu haləti insan özündə əldə eləyə bilər.